Artıq Boyle-Mariotte qanununu və ideal qaz qanunlarının PV mütənasibliyi hissəsini bitirdik. İndi sizlərə V t = T istəsi ilə bağlı təcrübəni danışmaq istəyirəm. Robert Boyle-dan təxminən 100 il sonra Jacques Charles adlı fransız fiziki yaşayıb. Alimin adının tələffüzünə araşdırmış olmam səbəbindən yəqin ki, Jack Charles deyə səslənərdim, lakin doğrusu Jacques Charlesdır. Bu fiziki də qazlar üzərində təcrübə aparmağı xoşluyurdu. Hətta isti hava şarını hidrogen qazı ilə doldurub tək uçmasına nail olan ilk alim də o olmuşdur. Hava ilə dolu pistonumuz olduğunu fərz edək. Jack eksperimentlərinin birində piston kimi qapalı bir konteynerdə qazı isitdi. Gəlin qazı yaşıl rəngdə işarələyək. Piston sabit təzyiq altındadır. Atmosfer təzyiqə pistonun yuxarıdan aşağı təsir etdiyinə görə qazın yuxarı doğru təsir edən təzyiqi atmosferinkinə bərabər olmalıdır amma bu pistonu eyni miqdarda hissəciklə sabit təzyiqdə isitsək, şəkildə də qeyd edək, görəcəyik ki, qazın həcmi də artır. Eyni qaba istiliyin təsirindən sonra baxsaq, qaz hissəciklərinin sayının dəyişmədiyi halda həcmin artdığını görərik. Hələ də 6 ədəd yaşıl hissəcəyimiz var. İstiliyin təsirindən sonra konteynerin görünüşü bucora olacaq. Qazdan ibarət sistemi qızdırdıqda həcm də artır. Əslində temperaturun artması ilə həcm birbaşa artır. Başqa sözə desək, həcm temperatur ilə mütənasib artır. Düşünürəm ki, temperaturun artması ilə sxemdə olan dəyişməni göstərsəm, sizə daha aydın olacaq. Bu 4 müxtəlif qazın istiliyi artdıqca həcm dəyişməsini göstərən qrafikdir. Cəhrayı rənglə helium qazı ifadə olunub. Təxminən 300 dərəcə Selsiide helium təqribən 5 litr yer tutacaq. Temperatur aşağı saldıqca mütənasib şəkildə həcm də azalacaq. Düz xətt üzrə izləməyə davam etsəniz, 0 dərəcə Celsiyada də, heliumun sadəcə 3 litr yer tutduğunu görəcəksiniz. İndi yaşıl qrafika göz ataq. Metan olduğunu düşünmək olar. Eyni vəziyyəti görürük. Temperaturu artırdıqca metanın həcmi də müntəzəm olaraq artır. Mavi qrafikin su buxarını, sarınınsa hidrogen qazını ifadə etdiyini demək olar. Bütün bu qazları bir düz xəttlə çəkə bilərik. Qrafikin düsturunu yazaq. y = mx + b Qrafikdə istifadə etdiyimiz dəyərləri gəlin yerinə qoyaq. Y qrafikimizdə V-ni ifadə edir, x isə temperaturdur. Bu halda düsturumuz dəyişib, V = m/b olacaq. Maililərin fərqli olma səbəbi isə nümunədə götürdüyümüz qazların hər birinin mol miqdarının fərqli olmasıdır. Eyni zamanda hər xəttin fərqli yerdə dayandığını müşahidə edirik. Bunun izahı da bəsdir. Çünki hər qaz fərqli temperaturda mayeyə keçir. Hər birinin öz qaynama temperaturları var. Məsələn, metan üçün bu rəqəm -100 dərəcə C-dir. Xətti aşağıda çəkmək mümkündür. Su buxarı 100 dərəcə C-də qaynar. Elə buna görə xəttimiz həmin rəqəmdə dayanır. Bu xətti daşağa qədər uzada bilərik. Eynisə hidrogen üçün də keçərlidir. Əgər y ilə kəsişməni ya da b-ni tapa bilmək üçün xətti uzatsaq, qrafik daha da maraqlı ola gələcək. Belə ki, hamısının eyni temperaturdadır. -273,15 dərəcə Selsiide, yəni 0 dərəcə Kelvində həcmi sıfıra bərabər olacaq. Şarl qanunu eyni zamanda 0 dərəcə Kelvinin mütləq sıfır temperatur olduğunu sübut etməyin yoludur. Çünki qazın həcmi mənfi ola bilməz. Bütün bu qazlar müəyyən həcmə sahib olmalıdırlar. Teorik olaraq bunun üçün əldə edə biləcəyimiz ən aşağı temperatur -273,15 dərəcə Selsi və ya 0 dərəcə Kelvindir. Əgər ifadəni V = MT halına gətirsək, B-yə ehtiyac qalmayacaq. Çünki y ilə kəsişmə 0-dır. Dəyişənləri yerinə qoyduqda görəcəyik ki, V/T M-ə bərabər olacaq. Başqa sözlə, həcm bölünsün temperatur nisbəti sabit olacaq. Nümunənin miqdarı, mol sayı və təzyiq sabit olduğu halda həcm deyiləcək. İdeal qaz qanunlarından istifadə etdiyimiz məhz bu konsepsiyadır. Gəlin məsələ üzərində tətbiq edək. Deyək ki, piston 25 dərəcə C-də 4.31 litr qazla doldur. 50 dərəcə C-yə qədər qızdırdıqda onun həcmini tapmalıyıq. Nəzərdə saxlayaq ki, təzyiq sabittir. Bilirik ki, sabit təzyiqdə temperatur dəyişməsi ilə həcm dəyişməsi arasında nisbətə əsasən cavabı tapmalıyıq. Qeyd edək ki, sistem qapalıdır. Molekul sayı sabittir. Şarl qanununu tətbiq etmək üçün ideal nümunədir. Yazırıq V1/T1 = V2/T2. Bu deməkdir ki, həcm və temperaturun ilkin və son nisbətləri bir-birinə bərabər olmalıdır. Çünki həcm bölünsün temperatur sabittir. İlkin həcm 4.31 litr, ilkin temperatur isə 25 dərəcə Selsidir. İdeal qaz qanunlarını tətbiq edərkən temperaturu Kelvin ilə ifadə etməliyik. Çünki yalnız bu halda temperaturun mənfi qiyməti qarşımıza çıxmaz. 25 dərəcə selsini kelvinə çevirək. 25 + 273 bizə 298 kelvin verəcək. İlkin temperaturumuz 298 dərəcə kelvindir. Son həcmə axtarırıq. Son temperaturumuz isə 50 dərəcə selsidir. Bunu da həmçinin kelvinə keçirməliyik. 50 + 273 = 323 kelvin. Son temperatur hissəsinə bunu yazacağıq. Bağışlayın, T-ni yanlış yerə yazmışam. Bura əslində T2 olmalı idi. Son temperatur 323 dərəcə Kelvin qeyd edək. Həll edib son həcmi tapmaq üçün hər tərəfi 323-ə vuraq. 323 Kelvin. Beləcə bu tərəfdəki ədədləri ixtisar edə bilərik. Kelvinləri ixtisar edək. 323 vurulsun 4.31 bölünsün 298. Vahid olaraq litr qalır. Cavab olaraq son həcmi 4.67 litr tapırıq. Jackshaw sayəsində sabit təzyiqdə, qapalı sistemdə temperatur dəyişməsinə görə həcmi və ya əksini təxmin edə bilərik.